Ərəbistan yarımadasından kənarda olanların statusu, həyat şəraiti haqqında maraqlansaq görərik ki, Roma imperiyası xristianlığa keçid etmişdi. Sasani və ya Fars imperiyası isə atəşpərəst, zərdüşlük dinində idilər. Zərdüşlükdə isə od ilahı və qaranlıq ilahına tapınırdılar. Ahura Mazda və Əhriman. Onların daimi olaraq qorduqları əbədi bir odları var idi və ona ibadət edirdilər. Yəni, İslami perspektivdən baxdıqda zərdüşlük bir bütpərəslik, bir paganizmdir. Romanın xristianlığına baxdıqda isə uzun keçid dövrünü qısa şəkildə belə izah edə bilərik. Allah İsa Peyğəmbəri qeybət çəkdikdən təxminən 30-40 il sonra xristianlıqda əsas 3 qol yaranmışdı. 3 əsas təlim var idi. Bunlardan birincisi qnostizm adlanır. Bu, başdan-başa fəlsəfiləşdirilmiş, sirlərlə dolu bir təlim formasıdır. Və onlar artıq tarixdə qalıblar. Günümüzdə qnostik xristianlar artıq yoxdur. Geriyə xristianlığın əsas 2 qolu qalır. Birincisi yəhudi xristianlığıdır ki, bu adı onlara akademiklər verib, yəhudi xristianları. İkincisi isə Paulin xristianlarıdır. Paulin, yəni Paulun davamçıları. Yəhudi xristianlar digər şeylərlə yanaşı özlərinin yəhudi olduğuna, Musa peyğəmbərin qaydalarını təqib etməli olduqlarına inanırdılar. Koşer və kaşrut deyə şəriətləri və qayda qanunları var. Sünnət olmalı olduqlarına və mal ətinin yalnız yarısını yiyə biləcəklərinə inanırdılar. Buna koşer əti də deyirlər. Yəni, təməl olaraq yəhudiliyi təqib edirdilər. Onlara görə İsa Peyğəmbər yəhudilərə göndərilmişdi və vəd olunmuş qurtarıcı şəxs idi. Burada haşiyə açaraq deyək ki, bu bizim inancımıza çox bənziyir. Hətta bizim inancımızda da belədir. Paul isə İsa Peyğəmbərin həqiqi müridi deyildi. Onu sadəcə onun müridi olaraq adlandırırlar. Paul İsa aleyhissalamı gözü ilə gördüyünü iddia etmişdi. Əslində isə o yeni bir dinin əsasını qoymuşdu. Və İsa Peyğəmbərdə ilahlıq əlamətlərinin olması inancında idi. İsanın sadəcə bir insan deyil, super gücə malik, ilahi gücləri olan birisi olduğuna iddia edirdi. İsa Peyğəmbər mövcud qayda qanunları yeni və ədalətli bir qaydalarla əvəz etməyə gəlmişdi. Həmçinin Paul deyir ki, sünnət olmağa ehtiyac yoxdur, şəriəti izləməyə ehtiyac yoxdur. Ardıca isə o xristianlığa üç tanrılıq anlayışını, bu və digər şeyləri saldı. Beləcə bu qola Paulin xristianlığı adını verirlər. Xristianlar 300 il ərzində xristianlığın mənasının nə olması üzərində müzakirələr etdilər. İsa kimdir? Peyğəmbərdirmi? Tanrıdırmı? Yoxsa Tanrının oğludurmu? İncildə yazılanlar və daha bir çox şey müzakirə edildi. Romalılar isə başlanğıcda bütpərəst idilər və Yupiter adlı tanrıları var idi. Həmçinin Romalılar xristianlığın ən qəddar düşməni idilər. Xristianları tapıb az şirlərə yem etdikləri barədə hadisələr çoxlarına tanışdı. Hətta imperator Neron xristianları diri-diri yandırardı. O, hətta Roma şəhərini xristianları yandırmaqla işıqlandırmışdı. Yəni, şəhərin işıqlandırması üçün xristian yandırırdı. O dövrdə Romalılar çox qəddar insanlar idilər. Xristianlar isə qurbanlar idilər və onlara zülm edilirdi. Bu, imperiyanın təxminən 3-4% xristian idi və 200-300 il onlara zülm edildi. Bundan sonra isə xristianlara görə bir kəramət baş verdi və bu, imperatorun xristianlığı qəbul etməsi idi. Birdən-birə imperator Konstantin xristianlığı qəbul etdi. Beləcə o, xristianlığı qəbul edən ilk Roma imperatoru oldu. Artıq ölkənin bir nömrəli adamı olan imperator da bir xristian idi və o, baş verən çəkişmələrin davam etməsinə izin vermədi. Beləliklə, xristian dindarlarını çağırır və gəl müzakirə edək, müzakirə edək görək xristianlıq nədir, dedi. İmperator bu dindən əvvəl bütpərəst olduğuna görə, xristianlıqda da paganistlik elementlərinin olmasını, onun istədiyi şəkildə bir dinin olmasını istəyirdi. Beləcə, xristianlığa edilən bu dəyişikliklərdən günümüzə yeni il, yəni Christmas günü, Halo konsepti, üçlü tanrı inancı, tanrının oğlu kimi şeylər gəlib çatmışdır. Bunların hər biri 325-ci ildə indiki Türkiyədə yerləşən Nikeya şəhərində Konstantinin seçimlərinin nəticəsidir. Yekun olaraq miladi 325-ci ildə imperator Konstantin rəsmi xristianlığın Paulin xristianlığı olduğu barədə qərar qəbul etdi. Geriyə qalan xristianlar barədə isə atalarımızı sizə etdiklərini edəcəyik, sizi yandıracaq, zülm edəcək və öldürəcəyik, dedi. Və beləcə orijinal xristianların başqa torpaqlara çox böyük bir köçü, hicrəti baş verdi. Buna görə deyilir ki, onlardan bəziləri Nəcaşi krallığına köç etmişdilər və məhz buna görə Nəcaşi krallığında digər yerlərdən daha çox yəhudi xristianları var idi. Bundan başqa köç edən xristianların digərləri İrana getdilər, Salman Əl-Farisinin olduğu torpaqlara. Roma imperatorluğu isə rəsmi olaraq yəhudi xristianlarını yox etdi. Bu imperatorluqda rəsmi olaraq yəhudi xristianlığı deyə bir şey qalmamışdı. Beləliklə, Paulin xristianlığı standart konsepsiyaya çevrilir.
və bundan sonra Paulin xristianları da ortodoks, katolik və protestantlara bölündülər və Paulinlər hazırki xristianlığın 99,9%-ni təşkil edirlər. Əsl xristianlar isə demək olar ki, tamamilə yox oldular. Bu tipdə daha çox video üçün YouTube-da Bəyyinə kanalına abunə olmağı unutmayın.